mənim bu qohumlarım. Şəmi varlı çıxdı, şuşu maşenik çıxdı, o birlər demirəm dayanə çıxdı. İç yəsin tanımır, indi bizim nəsildə bibim qızını alan yox, küçədə söz atan da yox. Ala bibim qızı hər gün eləyir İsyan, ala isyan, isyan. Ala bibi qızı, bibi qızı, bibi qızı. Ala, yenə bir qızı yadıma düşdü, ala, dəli oluram da məndələ də. Bir adam olardı, soxuşdurardım bunu, çıxıb gedərdi də ala da.